Son günlər Azərbaycanda COVID-ə yoluxma sayı 500 nəfər civarında idi. Ötən gün isə bu rəqəmdə ciddi azalma müşahidə olunub. Operativ qərargahın son məlumatına görə COVID-ə yoluxma sayı azalaraq 110 nəfərə düşüb. 117 nəfər müalicədən sonra evə buraxılıb, 4 nəfər isə COVID-dən dünyasını dəyişib. Hazırda aktiv xəstə sayı 3206 nəfərdir. Gün ərzində yeni yoluxmalarını müəyyən etmək üçün 2002 test nümunəsi götürülüb. Operativ qərargah bir daha üzünü vətəndaşlara tutaraq bildirir ki, sərt karantin qaydalarına getməmək üçün operativ qərargahın qoyduğu qaydalara əməl etmək lazımdır. Bura tibbi gigiyenik qaydalar, sosial məsafə və qapalı məkanlarda maska taxılması aiddir.